Satış nümayəndəsi, gəlin etiraf edək, bu sözü eşidəndə çox vaxt ağlımıza o qədər də xoş olmayan bir obraz gəlir, elə deyilmi? Bəlkə də nəsə satmaq üçün təkid edən, biraz da təzyiq göstərən biri. Amma bugün biz bu stereotipi, bu köhnə təsəvvürü tamamilə dağıdacağıq. Çünki müasir satış nümayəndəsi əslində bir satıcıdan daha çox bir strategdir. Gəlin görək bu necə olur. Bir anlıq düşünün, mağazada rahat-rahat gəzişirsiniz və birdən bir məsləhətçi yaxınlaşır, kömək edə bilərəm. Çoxumuzun ilk reaksiyası nə olur? Yox, sağ olun, sadəcə baxıram. Bu, təsadüfi deyil. Çünki içimizdə, psixologiyamızda bizə nəsə satılmasına qarşı təbii dərin bir müqavimət var. Və bu, bütün məsələnin əsasıdır. Bu sitat əslində vəziyyəti çox dəqiq təsvir edir. Çox ironikdir, amma doğrudur. Və bu təkcə mağazalara aid deyil, inanın mənə. Hətta işi ancaq almaq olan peşəkar alıcılar belə çox vaxt satış təkliflərinə demək olar ki, qulaqlarını tıxıyırlar. Bax, bu müasir satış mütəxəssisinin üzləşdiyi ilk və ən böyük maneədir. Bax, beləliklə biz çox maraqlı bir paradoksun tam ortasındayıq. Satış paradoksu. Bu satış dünyasının, hətta ümumiyyətlə insan münasibətlərinin əsas gərginliyidir. Və bu gərginliyi başa düşmək əslində uğur qazanmağın birinci şərtidir. Gəlin bu paradoksu biraz daha açaq. Deməli, paradoks budur. Hamımız, istisnasız hamımız hər gün nəsə satırıq. Yəni, ideyalarımızı satırıq. Məsələn, işdə yeni bir layihəni müdirinizə təqdim edirsiniz. Bu, bir satışdır. Amma iş özümüzə nəsə satılmasına gələndə o dəqiqə bir müqavimət göstəririk. Sanki bir divar hörürük. Və bu, bizim öhdəsindən gəlməli olduğumuz çox fundamental bir insan xüsusiyyətidir. Yaxşı, əgər problem bu qədər köklü, bu qədər təbiidirsə, bəs çıxış yolu nədir? Çıxış yolu satışa olan bütün yanaşmamızı kökündən dəyişməkdir. Gəlin o köhnə, tozlu təsəvvürləri bir kənara ataq və görək, bəs bu müasir satış peşəkarı əslində kimdir? Nəyi fərqli edir? Baxın, bu iki şəkil arasındakı fərq əslində hər şeyi deyir. Solda nə görürük? Yəqin ki, hamımızın tanıdığı o klassik, biraz da bezdirici, təzyiqçi satıcı obrazı. Bu, keçmişdə qaldı. İndi isə sağdakı şəklə baxaq. Bu, bugünkü reallıqdır. Buradakı peşəkar sadəcə məhsul satmır. O bir həll yolu təqdim edir, bir açar verir, o müştəri ilə tərəfdaş olur. Bütün fərq də əslində bax elə bundadır. Deməli, müasir satış peşəkarının uğuru 3 təməl dirək üzərində dayanır. Ünsiyyət qurmaq, inandırmaq və fərqləndirmək. Gəlin açaq bunları. Ünsiyyət qurmaq nədir? Bu, sadəcə danışmaq deyil, məlumatı düzgün şəkildə ötürmək, qarşı tərəfi dinləməkdir. İnandırmaq, bu məhsulun xüsusiyyətlərini əzbərdən demək deyil, təklif etdiyin şeyin əsl dəyərini qarşı tərəfə hiss etdirməkdir. Və ən vacibi, fərqləndirmək. Yəni, bazarda yüzlərlə başqa variant varkən, müştəri niyə məhz sizi seçməlidir? Bax, bu sualın cavabını verməkdir. Yaxşı, bu 3 hədəfi anladıq. Ünsiyyət, inandırma və fərqlənmə. Amma bunlar, necə deyərlər, böyük mənzərədir. Bəs bu hədəflərə çatmaq üçün hansı konkret bacarıqlar, hansı alətlər lazımdır? İndi gəlin, müasir satış mütəxəssisinin, belə desək, alət çantasına bir nəzər salaq. Görək içində nələr var. Hər şeyin təməlində bax bu üçlü kombinasiya dayanır. 1. Xidmət. Bu, söz verdiyin vaxtda zəng etməkdir, görüşə vaxtında getməkdir, satışdan sonra da müştərinin yanında olmaqdır. 2. Yüksək səviyyəli texniki bilik, yəni satdığın məhsulu, xidməti, ümumiyyətlə bütün bazarı ovcunun içi kimi bilməlisən. Və nəhayət 3. Satış bacarıqları. Bax, bu, o ilk 2 bəndi bir-birinə bağlayan, onlara məna verən yapışqandır. Təbii ki, təkcə texniki məsələlərlə iş bitmir. O bacarıqların arxasında dayanan şəxsi xüsusiyyətlər bəlkə də daha vacibdir. Bilikli olmalısan ki, müştərinin ehtiyacını anlaya biləsən. Empatiya qurmalısan ki, özünə onun yerinə qoyub, onun gözü ilə baxa biləsən. Və əlbəttə, özünə əmin, hazırlıqlı və intizamlı olmalısan. Çünki etibar məhz bu xüsusiyyətlər üzərində qurulur. Yaxşı, təməl bacarıqlarımızı qurduq, amma dayanırıq? Xeyr, bu hələ başlanğıcdır. Həqiqətən də fərq yaratmaq, rəqiblərdən bir addım öndə olmaq istəyiriksə, bizə əlavə 4 köməkçi bacarıq da lazımdır.
Bunlardan birincisi riyazi savad. Ola bilsin biraz quru səslənir, amma çox vacibdir. Niyə? Çünki satış günün sonunda rəqəmlər deməkdir. Əgər sən təklifinin maliyyə tərəflərini izah edə bilmirsənsə, endirimin şirkətə necə təsir etdiyini anlamırsansa, sadəcə olaraq etibarlılığını itirirsən. Yəni riyazi savad əslində biznes dilində danışa bilmək deməkdir. Bax, bu stat birbaşa hədəfə vurur. Düşünün, kimsə sizə deyir ki, necə zəif təqdimat idi, heç ideyasının yaxşı olacağını düşünmürəm. Çox sərt səslənir, eləmi? Amma reallıq budur. İnsanlar çox vaxt ideyanı təqdimatdan ayırmır. Sənin təqdimatın zəifdirsə, deməli ideyan da zəifdir. Təqdimat bacarığı sanki sizin fikrinizin geyindiyi paltardır. İkinci vacib bacarıq isə inandırıcı yazıdır. Təsəvvür edin. Siz aylarla çalışmısınız, görüşlər keçirmisiniz və nihayət təklif mərhələsinə gəlib çatmısınız. Amma göndərdiyiniz o təklif qeyri-səliz, inandırıcı olmayan bir sənəddir. Bütün o əmək bir anda heç ola bilər. Çünki inandırıcı yazı siz otaqda olmayanda belə sizin yerinizə danışmağa davam edən səsinizdir. Və nihayət sonuncu köməkçi bacarıq, bəlkə də ən güclüsü, hekayə danışmaq. Bu əsl gizli silahdır. Niyə? Çünki faktlar, rəqəmlər insanın məntiqinə təsir edir. Amma hekayələr, onlar birbaşa emosiyalara, ürəyə xitab edir. Yaxşı danışılmış bir hekayə sizin ideyanızı canlandırır, onu yadda qalan edir. Məhsulunuzun hansısa müştərinin problemini necə həll etdiyinə dair kiçik bir hekayə onlarla statistik cədvəldən qat-qat daha təsirli ola bilər. Yaxşı. Bütün bu bacarıqları, təməl bacarıqlar, köməkçi bacarıqlar hamısını bir yerə yığdıq. Və sonda nə əldə edirik? Nəticə nədir? Məsələ sadəcə daha yaxşı bir satıcı olmaq deyil. Məsələ bütün biznes nəticələrini kökündən dəyişməkdir. İndi gəlin görək bu strateji yanaşma bizi sadəcə nəticədən daha irəli əsl dəyərə necə aparır. Və bunlar sadəcə quru nəzəriyyə deyil. Bu yanaşma çox real, çox konkret nəticələr verir. Məsələn, siz artıq hər qapını döymürsünüz, yüksək perspektivli, doğru müştəriləri tapırsınız, daha çox bəli cavab alırsınız. Bu da mümkün olan ən yüksək gəliri gətirir. Amma ən önəmlisi, bir dəfəlik müştərilər qazanmırsınız, sadiq, uzun müddətli tərəfdaşlar qazanırsınız. Hətta buna konkret bir misal da var. Baxın, bu rəqəmə diqqət edin. Plus 17%. Bu, çox zəif, hətta durğun bir bazarda belə, sırf düzgün strategiya və bacarıqlar sayəsində regional satışların artımıdır. Bu, sadəcə bir rəqəm deyil. Bu, strateji düşüncənin real biznesə təsirinin canlı sübutudur. Beləliklə, gəlin hər şeyi toparlayaq. Əsas ideya budur. Müasir satış qısa müddətli bir qazanc əldə etmək üçün görülən bir iş deyil. Bu, bir sənət, hətta bir elmdir. Etibar, dəyər və qarşılıqlı fayda üzərində qurulan uzun müddətli münasibətlər yaratmaq elmi. Məqsəd bugün bir məhsul satmaq deyil. Məqsəd növbəti 10 il ərzində sizinlə işləyəcək bir tərəfdaş qazanmaqdır. Və sonda gəlin bu sualı özümüzə verək. Bəs siz öz ideyalarınızı necə satırsınız? Unutmayın, bu prinsiplər təkcə satış nümayəndələri üçün deyil. İstər karyeranızda irəli getmək, istərsə də şəxsi həyatınızda daha yaxşı ünsiyyət qurmaq olsun, öz ideyalarınızı daha təsirli şəkildə çatdırmaq üçün bugün danışdığımız bacarıqlardan hansını inkişaf etdirməyə başlaya bilərsiniz? Bu barədə biraz fikirləşməyə dəyər.